152-ci il, Bappı Şavran rayonunda, onun keçmiş dəvəsir rayonunda, Qələkəndə nahiyəsində olmuşam, fevralın 20-martı. O da gəlib bu günkü gündə Tuş Qozalının məscəbinə. Deyir ki, o gün dilə gəldi, qaya da daşda. Tuş oldu Gülliyə körpə uşaqlar. Oğullar etirdim mən Qarabağda, Xocalıda ələ yandırır mən. Kim idi ovçular, nə idi bu ov Anamız, bacımız qoyuldu gerob, qəhrəman oğlumuz Tofiq Hüseynov Xocalda Əlif yandırırəm. Öldü nənələrin ölüməz nağlıı, elimiz, obamız, qalıb dağlı, Qubadlıda əliyar ki bu oğlu Xocalda Əlif yandırırəm. Hələ çox ay darlana, çox illər ötər. Fələyin zülmü bəs elər, yetər. Qardaşım Zəhra'nın ölümündən bəsər Qozaldə əlif yandırır. Vaxt gələcək ki, Qozaldə bizim bayramlı sancılanda mən görməsəm də nəvələr görəcək. On biləcək. Həqiqət olacaq. Azərbaycan belə yelməyəc. Azərbaycan hələ yeganə ölkədir ki, axırında can bir dənə varlar. Bir dənə respublikanın dövlətinin axırında can sözü yox. Bir dənə Azərbaycandır. Çünki biz can olmuşuq, canımızı da belə-belə olmuşuq Nisan əbələ. sürəc işləmişəm. Nəsiz başqa işlər olub, müğənnə olmuşam, cavanlıq illərimdə, şair ol adı alınmışam. Nəsiz mənə belə şair kimi tanıyıblar. Mən özümü şair kimi tanımıram, həqiqət. Çünki mən şairlərin qabağında xəzadə çəkəramdan dahiylər var qabağımda. Bir şairdir. Bindi belə yazırıq, oxuyuruq. Axı ah, nə səlimizdən gəlməyirik bu xals. 14 yaşımda şeir yaz. 14 yaşımda, 61 yaşım var. Mən kitabım da var, diskləm də buraxılıb. 2500 xalq şeirim, qəzənim var. Mən bütün Azərbaycan yarısı tə. Nə xalqım üçün ölmələ gəlməyə yani, hazıram. Bugünkü günümdə də gedirəm. Bu dəfə çıxıb hara lazımlımla gedirəm. Resmen Qarağəha mən birinci gedirəm. Göpəyən sirahı da gedirəm. Mən şeirimi, mən oturub ömrüm boyu yerləşmişəm ki, bütün dünyanı oxumuşam, nə deməyə olarmam. Hirdoşun oxunmuşam, Şeks oxunmuşam, Bayrın oxunmuşam. Harper oxunmuşam. Mən qayy Sədi, Hafiz, Əmər Xəyyam. Adam qalıb ki oxunmuyan. Özümüzə zatanca. Mən çatdıb ki vaxtım da gəlmədim bu dünyaya mə. 30-40 il qabaq gəlirdi malla qoşulub. Camidə Əhməd cavada Sibirin çöllərində öləydim vallah. Hanım şevəgə, hanım məzarə gedim səcdə edim ziyarət edim kimlər pus elib bu arzular axı mən kimlərə şahid edim dahi xaqanlər görüb bu ölkə kərbəladə yəsir füzuli ancaq bürsə dünyanı buludla kölgə nizami ömürlük işıq salacaq qiyməti bilinməz də gəldi sözün hamının qəlbində söz şüvarı var adolanın başına anam təbrizin çünki şair o şəhri adı var O vers vəliyi birdə nəcə gözəli. Bəzən meydanlar da durub ayağa. Nəcə gözəl şeiri, nəcə gözəli çayxanada yazılı, yazılı Əliyeva. Ona qalıtdı bil yenə onu. Onda da bir qəmli yetim əvaz var. Yaşasın ay dostum Azərbaycanın şair oğlu Məmməd Ərazlı. Dey yağış, yağış yağ. Yağ yağış. Yağ ayı yağış. Yağğınansan sən səhənə sə alqış yağar yağış. Yağğınansan bu çöllərə, səmanlara yağğınansan. Susuzluqdan boynun büken şeylərə yağğınansan. Yağğınansan arzulara, diləklərə yağğınansan, məhəbbətdən alovlanan ürəklərə yağğınansan. Yağğınansan yağ ağışlandı yenən paltarımı qaytar mənə gəzliyindəki öz əhtimi ilqarımı elə yağ ki qoy istansın əlimdəki qələm varaq yağımda da necə yağdı biz 30 il bundan qabaq elə gözəl yağmışdın ki ıslanmışdı gözümüz oturmuşdu qala altında bir faaldan altında biz sən yağdırzdın damcılar səpirlin üzümüzə kimimizi istəmədik durub gedək övümüzə qorxurdum ki, durub getdi, xəllər gələr səvdimizə. Sən elə bir şəyənsən ki, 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 sən elə bir nəğmənsən ki, ağzın yoxdur, dilin yoxdur. Necə deyim biləsən ki, sən yağanda yamaçlarla düzənlərə can verirsən. Əkinlərdəsinmillərin damarlarına can verirsən. Yağar yağış. Qurban olum səhrəzən yağğanarsa, dayanmadan qalatsızan şəhərizən yağğanarsa. Yağğan ağacığı, gələcəkdə şoran gözlər sizə yatsın. Bu ölkə ilə bu diyardan qüssəyə qədər uzaq qatsın. Yağa-yağan nə olar şey? Xəbər apar səvgilim mən. Aman gündə bu halıma, bu günüm ona demə. Döğülür efendərəsi, değinə şey gəlib diyaz. Qal altında həsrət eyləşir əli ilə, ilə yol gözləyir yetim evlaz. Ona əlavə də bu olub ki, yağar yağış, yağğan ağac. Hara yağırsan yağına sabrabadaz yağına. Çünki sən yağırsan kül yükləşir, uçur gedir bətlərimiz. Yenə suun altında xarab olur kətlərimiz. Yenə evsiz yaşayır mənim yaxın yoldaşlarım çadırlarında, palatkada çüləyirlər qardaşlarım. Yağa yağır. Elimizə, obamıza yağ gənərsən. Siyəzənə, dəbəsiyə, qubamıza yağ gənərsən. qayrın fəna sətif bədahət. Bədahət. Siz gəlmisiniz çəkilişən eyvaza. Eyvazın düzüyü düz gedir yallah. Bir də məndən salım aparın xatımızı. Mənim başqa deyə sözüm yoxdur ki. <laughs>